Bahalı həyat. Hazırda elmə 2000-ə yaxın efir yağı məlumdur. Onları bir çox bitkilərdən əldə etmək olar. Məsələn, portağal, səndəl ağacı, qızılgül və s. kimi bitkilərdən alınan yağlar min bir dərdin dərmanıdır. Dünyanın ən bahalı yağı isə depressiya əleyhinə ən yaxşı vasitələrdən biridir. Söhbət çampaka adlanan bitkinin yağından gedir. Hindular ondan ənənəvi olaraq baş ağrıları və baş gicəllənmə əleyhinə vasitə kimi istifadə edirdilər. İndi isə həmin yağ ətir hazırlayanlar üçün əsl xəzinə hesab olunur. Çampaka yağı sağaldıcı xüsusiyyətə də malikdir. Ondan dəri xəstəliklərini müalicə edərkən istifadə edirlər. Çampaka bitkisindən alınan yağın 28 qramı təqribən 3800 manatadır.